Salam əziz tələbələr, hörmətli dinləyicilər. Bugün biz sizinlə yeni bir mövzuya başlayırıq. Bugünkü mövzumuzun adı şəxsiyyət və onun fərdi psixoloji xassələr adlanır. Şəxsiyyət kimdir? Şəxsiyyət nədir? Şəxsiyyət haradadır? Bu suallar həmişə cəmiyyəti düşündürür. Şəxsiyyət kimdir? Şəxsiyyət əsas cəhətləri ilə seçilir. Özünün həm fiziki, həm də psixoloji keyfiyyətləri ilə gündəmə gəlir və digər canlılardan, digər fərdlərdən seçilir. Ona görə də deyirik ki, şəxsiyyətin əsas cəhəti, əsas xüsusiyyəti onun fiziki təbiəti ilə yanaşı, həm də onun fəaliyyətində təzahür edən sosial keyfiyyətlərin cəmidir. Bu keyfiyyətlər onun mənlik şüuruna, sərvətə orientasiyasına, malik olması ilə, cəmiyyətdə münasibəti ilə, nisbi, müstəqil mövqə tutması ilə və öz hərəkətlərinə görə məsuliyyət daşıması ilə göstərir. Bu keyfiyyətlər şəxsiyyətdə öz-özünə yaranmır. O, mövcud cəmiyyətin sosial münasibətlər sisteminin məhsulu kimi çıxış edir. Və buna görə də deyirik ki, şəxsiyyət sosial mühitin məhsuludur. Eyni zamanda bunu da deməyə özümüzə borc bilirik ki, şəxsiyyət sosial mühitin passiv məhsulu deyil. O, özünü praktik fəaliyyətində həmin mühitə fəal təsiri ilə digər canlılardan, digər fərdlərdən seçir. Şəxsiyyətə fənlər arası yanaşma var, yəni müxtəlif fənlər, müxtəlif elm sahələri şəxsiyyətə müxtəlif baxışlar, müxtəlif təriflər verir. Məsələn, bizim üçün fəlsəfə, bütün elmlərin başlanğıcı sayılan fəlsəfədə şəxsiyyət insani münasibətlərin cəmi və onun tarixi inkişafının məhsuludur. Əgər biz tərbiyə və təhsilin anası sayılan pedagogikadan yanaşsaq, şəxsiyyət antagoniz prosesdə özünü və ətraf mühiti dəyişdirən bir insandır. Sosiologiya və yaxud da sosial elmlər üçün şəxsiyyət, sosial münasibətlər sisteminə daxil olmuş sosial əhəmiyyətli xüsusiyyətlərin sabit sisteminin daşıyıcısıdır. O ki, qaldı psixologiya. Psixologiyada şəxsiyyət sosiallaşan mühitdə birgə fəaliyyət və ünsiyyət prosesində əldə olunmuş insanın xüsusi keyfiyyətlərinin daşıyıcısıdır. Psixologiyada şəxsiyyəti öyrənən müxtəlif istiqamətlər var və deyək ki, antik Yunan fəlsəfəsindən bu tərəfə deməli, hər bir elm sahəsindən fərqli olaraq elə fəlsəfənin tərkibində şəxsiyyət öyrənilib. Ancaq öyrənilərkən də şəxsiyyətə fərqli istiqamətlərdən baxılmışdır. Məsələn, psixologiyada şəxsiyyət müxtəlif psixi prosesləri birləşdirən bir əlaqə kimi öyrənilir. Sosial psixologiyada şəxsiyyətin quruluşu cəmiyyətdə və sosial münasibətlərdə özünü göstərir. Diferensial psixologiyada şəxsiyyətin fərdi xüsusiyyətlərin və başqa insanlara münasibətini fərqləndirən cəhətlər araşdırılır. O ki, qaldı pedagoji psixologiyada. Burada təlim, təhsil prosesində insan şəxsiyyətinin inkişaf xüsusiyyətləri araşdırılır. Şəxsiyyətin sosial psixoloji təhlili aparılıb müxtəlif tədqiqatçılar tərəfindən. Biz də öz tərəfimizdən şəxsiyyətin sosial psixoloji təhlilini aparmağa cəhd etdik. Burada biz şəxsiyyətə 4 istiqamətdən yanaşdıq. Çünki şəxsiyyət həm fərddir, həm şəxsdir, həm özündə şəxsiyyətin keyfiyyətlərini daşıyır, həm də fərdiyyətdir. Anlayışın adı fərddir kimi qəbul eləsək, fərd insanın təbii xüsusiyyətlərinin daşıyıcısı, öz növünün tipik nümayəndəsidir. Təbii ki, insan növünün nümayəndəsi kimi qəbul olunur, canlıların xüsusi növünün nümayəndəsidir. Xarakterik əlamətləri nədir fərdin? Cins, biokimyəvi və fiziyoloji xüsusiyyətləri var, yaş var, bioloji ehtiyaclarının ödənilir, neurodinamika, emosiyalar, istedad sahibidir.
Şəxs nədir? Şəxs kimdir? İnsan fəaliyyətinin tipik daşıyıcısıdır. İnsanın nümayəndələrinin deməli tipik daşıyıcısıdır. Onun özünə məxsus temperamenti, özünə məxsus şuuru, özünə məxsus təfəkkür, təxəyyülü, hissləri, fəaliyyəti, nitqi qabiliyyəti var ki, bunlarla bir şəxs digərlərindən seçilir. Şəxsiyyət cəmiyyətin təsiri ilə formalaşmış insandır, cəmiyyətin təsiri ilə formalaşmış fərddir, cəmiyyətin təsiri ilə formalaşmış şəxsdir. Onun istiqaməti var, dəyərləri var, sosial ehtiyacları var, şuurlu məqsədləri var və sosial statusu var. O ki, qaldı fərdiyyətə, insanın təkrar olunmazlığı onun digər insanlara oxşamamasını özündə ehtiva eləyir. Fərdi xüsusiyyətlər, xarakter, özünü qiymətləndirmə, insanın təcrübəsi, özünün mən konsepsiyasına münasibəti, özünü reallaşdırılma ehtiyacı, cəmiyyətdə fəaliyyəti və digər xüsusiyyətləri ilə seçilir. Psixologiyada şəxsiyyətə dedik ki, müxtəlif yanaşmalar var, lakin psixologiya şəxsiyyətə sosial sistem kimi yanaşsa daha məqsəd uyğun olar. Çünki sosiallaşma prosesinin yollarını, mərhələlərini araşdırır, sosial davranış mexanizmləri psixologiya təhlil edir. Bu prosesdə şəxsiyyətin sosial-psixoloji amillərini ortaya çıxardır, insanın bioloji və sosial təbiətinin ayrılmaz vəhdətdə götürür. Nədən? Çünki şəxsiyyət anlayışı özündə əvvəl göstərdiyimiz kimi fərd, fərdiyyət, şəxs və insan anlayışlarını birləşdirir. Baxaq insan anlayışına. İnsan canlı aləmin ali inkişaf səviyyəsində yer almış konkret bioloji növün adıdır. Hamımız bilirik artıq ki, bu latın dilindən bizə gəlib, homo sözündən götürülüb. İnsan bioloji və ictimai başlanğıcın özünə məxsus təkrar olunmaz vəhdətidir. Bir bioloji məxluq kimi o bioloji və fiziki qanuna uyğunluqlara, ictimai məxluq kimi isə sosiumun ictimai inkişafının məhsulu kimi çıxış edir. İnsanın yaratdığı fərd canlı aləmin eyni bioloji növə mənsub olan, yəni insan növünə mənsub olan, özündə həmin növün əsas xüsusiyyətlərini birləşdirən, əks etdirən ayrı-ayrı nümayəndələrini ifa edir, yəni tək bir insan fərd adlanır. Lakin bu anlayış insanın real həyatının və xüsusiyyətlərinin ifadə edə bilmir. Fərdiyyət isə konkret insanın təkrar olunmaz şəxsi xüsusiyyətlərinin vəhdəti olaraq onun fərdi psixoloji xüsusiyyətlərində deməli, öz əksini tapır. Bu xüsusiyyət onun temperamentində, xarakterində, vərdişlərində, dərk etməsində və fəaliyyətində, qabiliyyətlərində üzə çıxır. O ki, qaldı şəxsiyyət anlayışına, insanın sosial əlamətlərini, onun əsas xassəsini, ictimai mahiyyətini ifadə edir. Bu anlayışın ən yaxşı tərifini Rus psixoloqu Petrovski verib. Petrovskiyə görə, psixologiyada şəxsiyyət fərd tərəfindən onun özünün fəaliyyət və ünsiyyəti prosesində əldə etdiyi və ictimai əlaqələrdə təmsil olunma dərəcəsini göstərən sistem keyfiyyətdir. Petrovskidən sonra Platonov şəxsiyyətin deməli, quruluşunu görə yeni bir konsepsiya yaratmışdır. Bu konsepsiyaya görə şəxsiyyətin quruluşu 4 hissəyə bölünür. Birinci hissədə şəxsiyyətin cinsi, yaşı, biokimyəvi və sinir sistemi proseslərlə müəyyən edilən bioloji təməli durur. Bu, yəni alt qat birinci hissə kimi qəbul oluna bilər. İkinci hissədə onun, yəni insanın idrak proseslərinin xüsusiyyətlərindən asılı olan inikas forması durur. Burada artıq hafizə, təfəkkür, təxəyyül, diqqət özünü göstərməyə başlayır. Üçüncü hissədə təlim, bilik, bacarıqlar, yəni fəaliyyət və ünsiyyət nəticəsində əldə olunan, həyat təcrübəsində istifadə olunan deməli, təcrübəsindən gedir söhbət. Dördüncü hissədə isə insanın inancları, dəyərləri, arzuları, maraqları, dünya görüşü deməli, müəyyən olunan şəxsiyyətin istiqaməti kimi özünü göstərir. Şəxsiyyətin inkişafı. Şəxsiyyət
birdən-birə mi yaranır, insan birdən-birə mi ya da fərd birdən-birə mi şəxsiyyətə çevrilir? Şəxsiyyətin yaranması birdən-birə baş vermir. Yəni, bir fərdin şəxsiyyətə çevrilməsi birdən-birə baş vermir. Fərd müəyyən mərhələlərdən keçir. Bu mərhələlərdən bir mərhələdən digər mərhələyə keçir, yəni çevrilmə prosesi tədricən. İnsan yaşa dolduqca baş verir. Yəni, insan fərd kimi anadan olur, dərk etmə prosesləri onu fəaliyyət və ünsiyyətə təhrik edir. Çünki onun müəyyən bir tələbatları var. O tələbatların ödənilməsi üçün mütləqdir ki, o fəaliyyət və ünsiyyət göstərsin. Cəmiyyətdəki münasibətlər sisteminə daxil olandan sonra, yalnız bundan sonra, onda xüsusi keyfiyyətlər formalaşır. Bir mərhələdən digərinə keçid zamanı, yeni mərhələyə keçmiş keçilir, yəni yeni mərhələyə keçilir. Lakin yeni mərhələyə keçid əvvəlki mərhələlərdən imtina etmir. Hər yeni mərhələ ötən mərhələ ilə birləşir. Məsələn, nitqin və şuurun inkişafı şəxsi yaradır. Əvvəl nitq formalaşmışdı, sonra artıq dərk etmə, şuur formalaşmışdı. Onlar bir-birinlə birləşərək, deməli, şəxsin fəaliyyət və ünsiyyətini daha da təkmilləşdirir. Bundan sonra insan həm fərd, həm də şəxsiyyət, həm də fərdiyyət olaraq, deməli, fəaliyyət və ictimai münasibətlər sisteminə qoşulur. Şəxsiyyətin istiqaməti. Əvvəl qeyd etdiyimiz kimi, şəxsiyyətin istiqaməti var. Hər bir insan şəxsiyyətə çevrilərkən artıq öz istiqamətini müəyyən edə bilir. Bəzən öz istiqamətini müəyyən etmə geciksə də, insan müəyyən bir o istiqamətin keyfiyyətlərini özündə daşıya bilir. Şəxsiyyətin istiqaməti deyəndə biz nəyə başa düşürük? Şəxsiyyətin quruluşunda mühüm rolu oynayan, onun qarşıya qoyduğu məqsədə nail olmaq üçün sabit motivləri, inacları, istəkləri, yəni onların cəmi onun istiqaməti kimi özünü göstərir. İstiqamət həmişə sosial xarakter daşıyır. Fərdi inkişaf zamanı təlim və tərbiyə prosesində formalaşır, genişlənir, böyüyür. O insanın qarşısına qoyduğu məqsədlərdə, maraqlarda, sosial ehtiyaclarda, onun arzularında, onun istəklərində və s. də deməli, geniş planda özünü göstərə bilir. Şəxsiyyətin istiqamətinin özünə məxsus komponentləri var ki, bu komponentlər cəlbdir, istəkdir, məqsədli arzudur, ideallardır, dəyərlərdir, məqsədi qurmadır, məqsədin özüdür, dünya görülüşü və şuurlu fəaliyyətdir. Əgər biz bunlardan birinə baxsaq, cəlbə baxsaq, axıra qədər başa düşülməyən məqsədə nail olmaq, şuursuz ehtiyaca qədər başa düşülməyən məqsədə nail olmaq. Yəni, burada şuursuz ehtiyacların, şuurlu ehtiyaclar səviyyəsinə keçərək onların ödənilməsidir. İstək nədir? İstək insanın şuurlu ehtiyacındır və insan ona doğru fəaliyyət eləyir, ona doğru gedir. Məqsədli arzu. İradəli hərəkətlərdir, çətinliklərlə mübarizə aparmaqdır. İdeal isə təkmilləşdirilmiş, təcəssümü olan obrazdır. Fərd üçün nümunə olan bir yeni modeldir. Dəyər insan üçün xüsusi əhəmiyyət daşıyan vətən, ailə, dövlət səviyyəsində özünü göstərir. Məqsədin qurulması, fərdin xüsusi fəaliyyət ilə məşğul olmasına hazırlıq mərhələsidir. Onun məqsədli fəaliyyətidir. Məqsəd özü isə insanın konkret fəaliyyətinin şurada necə arzu və təsəvvür olunursa, nəticəsinin də o formada alınmasına nail olunmasıdır ki, burada artıq onun dünya görüşü çıxış eləyir. Dünya görüşü dünya, cəmiyyət, təbiət, özü və ətrafdakılar haqqında müəyyən biliklərə sahib olmadan ibarətdir. Və nəhayət, bütün bunların sonunda şəxsiyyətin şuurlu fəaliyyəti durur ki, şuurlu fəaliyyət şəxsiyyətin istiqamətlərinin ən yüksək səviyyəsi hesab olunur. Öz dəyərlərinə əsaslanaraq, emosiyalarını, hisslərini və iradəsinin iştirakı ilə insan şuurlu fəaliyyət göstərərək bütün bu deməli, komponentlərin öhdəsindən layiqincə gələ bilir.
Şəxsiyyətin istiqamətinin deməli növlərə ayırsaq, yəni hansı növləri var? Şəxsiyyətin istiqamətinin bir neçə növü var. Məsələn, ictimai istiqamət var, fəal istiqamət və şəxsi istiqamət var. İctimai istiqamətə biz baxsaq görərik ki, insanın ünsiyyət ehtiyacından əmələ gəlir. Çünki insanlar müəyyən bir fəaliyyət və təlim prosesində mütləq başqaları ilə ünsiyyətə girir və bu zaman onları işin nəticəsindən daha çox ünsiyyət maraqlandırır. İkinci şəxsiyyətin fəal istiqaməti var. Yəni, o şəxsiyyət daim yeni biliklər, bacarıqlar, təcrübə əldə etməyə deməli, can atır. Ünsiyyətdən ancaq peşəkar məqsədlərə çatmaq üçün istifadə edir. Yəni, özünün qabiliyyətlərini daha da inkişaf elətdirmək üçün istifadə edir. Şəxsi istiqamət var. Şəxsi istiqamət insanın şəxsi marağının, motivlərinin üstünlüyü ilə fərqlənir. Hansı marağın motivləri daha çox üstünlük gətirir. Şəxsi birincilik deməli, məqsədi ilə insan həmişə fəaliyyət göstərir ki, birinci olsun. Belə istiqamətli insan ancaq özü, öz istək və arzuları uğrunda fəaliyyətə qoşulur. Cəmiyyətin tələbləri onu maraqlandırmır. Cəmiyyət deyəndə biz həm də onun sosial ətrafındakıların maraqları deməli, onu maraqlandırmır. Şəxsiyyətin formalaşmasına həm bioloji, həm sosial proseslər təsir edir. Bu bioloji təsirlər genotipik, xromosomların unikal toplusu, bu da cins, sinir sisteminin növü, yəni ondan əmələ gələn temperament, maddələr mübadiləsinin səviyyəsi ilə xarakterizə olunur. Sosial təsirlər isə xarici mühitin təsirləridir, fenotipik deməli, təsir adlanır. Şəxsiyyət haqqında dedik əvvəlki müxtəlif nəzəriyyələr, çünki şəxsiyyətin öyrənilməsinə elə insan öz-özünü tanıyandan başlanılıb. İlk deməli, nəzəriyyələr dini nəzəriyyələr olsa da, sonradan artıq elmi nəzəriyyələr formalaşmışdır. Buna görə də şəxsiyyət haqqında nəzəriyyələri şəxsiyyətin öyrənmə dövrü ilə əlaqələndirirlər. İlk olaraq şəxsiyyəti öyrənmə dövrü ədəbiyyatın, fəlsəfənin içərisində, daxilində olmuşdur. Bu, antik dövrlərdən 18-ci əsrə qədər olan bir dövrü əhatə eləyir. Nümayəndələri fəlsəfəçilər və ədiblərdir. Aristotel, Platon, Russo, Sokrat, yəni onlardan deməli, bu tərəfə inkişaf etmiş yeni müasir filosoflar və psixoloqlardır. Xüsusiyyətləri nədir? Onların deməli, tədqiqatlarının mərkəzində insanın sosial və əxlaqi təbiəti durur. Hətta Aristotel etik deməli, şəxsiyyətin etik rolunu, etik xüsusiyyətlərini araşdırmağa çalışıb. Şəxsiyyətin deməli, tərifini onlar daha da genişləndirirlər. Fərqli nəzəriyyələr bir-biri ilə bu genişləndirmə fərqli nəzəriyyələrin yaranmasına və həmin nəzəriyyələrin bir-birini deməli, rədd etməsinə təsir etmişdir. İkinci deməli, öyrənmə dövrü klinik psixologiyanın yaranmasından sonra olan bir dövrdür. Bu dövr 19-cu əsrin əvvəllərində, 20-ci əsrinin 19-cu əsrin əvvəllərindən başlayaraq ta 20-ci əsrin əvvəllərinə qədər davam etmişdir. Burada Charcot, Freud, Jung deməli özlərinin yeni konseptual modelləri ilə çıxış etmişlər və şəxsiyyətin öyrənilməsinə yeni nəzəriyyələr daxil etmişdilər ki, onlar şəxsiyyətin tərifini darlaşdırmış, onların tədqiqatları patoloji xarakter daşımış və şəxsiyyətin bəzi xüsusiyyətlərini vurgulamış, ortaya çıxartmışlar ki, elə Freudlə Jungun, hətta Adlerin tədqiqatlarında artıq biz qeyri-şuriyə, deməli, şəxsiyyətin qeyri-şuri xüsusiyyətlərinə, qeyri-şuri əlamətlərin daşıyıcılarına sahib olduğunu biz görə bilirik. Eksperimental tədqiqatçılar isə 20-ci əsrin əvvəllərindən başlayaraq bugünə qədər davam edir. Bugün artıq şəxsiyyəti pozitiv psixoloji öyrənir, yəni daha ən yüksək mərhələyə çatıb. Psixoloqlar deməli, Adlerdir, Kettldir, Maslow və sairdir.
Bunlar onların nəzəriyyələrində eksperimentlərlə təsdiqlənir, onların nəzəriyyələri eksperimentlərlə təsdiqlənir və geniş testlərdən istifadə olunur. Şəxsiyyətin bəzi xüsusiyyətləri həcmə görə artıq dəyişir, daraldılır. Şəxsiyyət haqqında nəzəriyyələrin xüsusi qruplaşdırılması, xüsusi təsnifatını apara bilərik və o zaman şəxsiyyəti davranışın əsas hərəkət verici səbəblərini araşdıran istiqamətləri deməli, bir təsnifata salmaq olar. Şəxsiyyət haqqında məlumat almaq üsulu. Bu, deməli, psixodinamik, deməli, eksperimental formada aparılır. Sosiodinamik istiqamətdə isə aperör formada davam etdirilir. Şəxsiyyətə baxış, şəxsiyyətin forması və inkişafı onun quruluşundan dinamik, deməli, istiqamətə qədər, inkişafına qədər davam edir. Yaş fərqi diapazonu uşaqlıq dövründən götürülür və onun bütün ömrü boyu davam edən həyat və fəaliyyəti araşdırılır. Şəxsiyyət haqqında anlayışlar şəxsiyyətin keyfiyyətləri, xassələri və xüsusiyyətləri ilə deməli, əlaqələndirilir. Şəxsiyyətin növləri və davranış, onların növləri və davranış formaları araşdırılır. Şəxsiyyətin nomadatik və ideografik təsviri var ki, bu da şəxsiyyətin öyrənilməsində ən yeni bir model, ən yeni bir baxışdır. Nomadatik yanaşmalara görə, məsələn, noma Yunan sözüdür, qanun, qanuna uyğunluq deməkdir. Yəni, şəxsiyyətə bir şəxsə aid olan ümumi qanuna uyğunluqların, onların növlərinin tədqiq olunmasıdır. Nomadatik yanaşmada psixoloqları müxtəlif insanlar üçün ümumi şəxsi keyfiyyətlərin orta göstəriciləri maraqlandırır. Məsələn, pozitiv psixologiya ümumi göstəricilərə görə minlərlə insanın şəxsiyyət keyfiyyətlərini araşdıra bilib. Yəni, onların marağına, istiqamətinə, sevgi hisslərinə, ümid və digər xüsusiyyətlərinə görə. İdeografik yanaşmalara görə isə ideografik ideos sözündən götürülüb, Yunan sözüdür, bir cür yalnız kiməsə aid olmaq deməkdir. Burada ayrı-ayrı şəxsiyyətlərin tədqiqi, onların təkrar olmaz xüsusiyyətləri araşdırılır. Yəni, artıq bir, burada insan iki formada araşdırılır. Biri qrup formasında, biri isə tək-tək, deməli, fərdi olaraq araşdırılır. Şəxsiyyətə xas olan sosial amillər var, sosial xüsusiyyətlər var. Bu amillər hansılardır? Şəxsiyyətin fəaliyyətinin sosial məqsədi. Yəni, fəaliyyətə niyə girir? Sosial məqsədi nədən ibarətdir? Biz şəxsiyyətə baxırıq ki, şəxsiyyət təhsil alır, şəxsiyyət deməli, müəyyən bir işlə təmin olunur, ailə qurur. Yəni, bu fəaliyyətin əsas məqsədi nədən ibarətdir? Şəxsiyyətin sosial həyatında onun statusu, oynadığı rol, öz fəaliyyətində rəhbər tutduğu normalar və sərvət meyilləri əsas götürülür. Yerinə yetirdiyi işlərin sistemi, malik olduğu biliklərin səviyyəsi, yəni bu da onun təsir eləyən, ona xas olan sosial amillərdir. Bir də onun sosial psixoloji xüsusiyyətləridir ki, burada temperamenti, qabiliyyəti və xarakteri üstün mövqeyə malik olur. Fəallıq dərəcəsi, idarə etmə qabiliyyətləri deməli, əsas götürülən amillərdən biridir. Bundan başqa şəxsiyyətin sosial strukturuna daxil olan müəyyən ünsürlər var ki, bu ünsürlər 4 yerə bölünür. Fəaliyyətin müxtəlif növlərində sosial keyfiyyətlərinin həyata keçirilməsi. Məsələn, şəxsiyyət ailədə öz keyfiyyətlərini bir formada yerinə yetirə bilər, iş yerində başqa bir formada, istirahat etdiyi yoldaşları ilə dostların arasında isə öz şəxsi keyfiyyətlərinin bir qismini gizlədə bilər, bir qismini deməli, sərbəst şəkildə istifadə edə bilər. Şəxsiyyətin obyektiv tələbatları və mənafiələri. Bilir ki, biz əvvəlki dərslərimizdən keçmişdik ki, hər bir insanın, hər bir fərdin, hər bir şəxsin müəyyən tələbatları var və o tələbatlar onun yaşam tərzinə, yaşamasına, onun yaşam tərzinə, onun həyatda tutduğu mövqeyə təsir edir. Və deyirik ki, şəxsiyyətin obyektiv tələbatları və onun mənafiələri, həmin o tələbatların
həm deməli ödənilməsi üçün və həm də o ödənilməsindən əlavə müəyyən mənafelər üçün istifadə olunması. Cəmiyyətin mənəvi sərvətlərinə yiyələnmə dərəcəsi, yəni şəxsiyyətin mənəvi dünyası. Burada artıq biz rəsm əsərlərindən, musiqidən və digər biliklər səviyyəsindən danışa bilərik. Və ən əsas deməli ünsürlərdən biri şəxsiyyətin əldə rəhbər tutduğu əxlaqi normalardır, dəyərlərdir, onun prinsipləridir ki, burada ailə, vətən, xalq, millət, din, cəmiyyət deməli üstün mövqe tutur. Bir də şəxsiyyətin özünün əqidəsidir. Əqidə də təbii ki, şəxsiyyətin yaşadığı mühit tərzindən, aldığı dini inaclardan, qazandığı dini biliklərdən, siyasi biliklərdən və onların gördükləri ilə özünün düşündükləri arasındakı əlaqədən asılı olaraq yaranır. Şəxsiyyətin ictimailəşməsi mövzumuzun əsas hissəsi kimi təqdim eləyə bilərik bunu. Çünki hamımızı mövzuya başlayanda, bir dərsə başlayanda bir şey maraqlandırır. İnsan nə zaman şəxsiyyət kimi formalaşır, nə zaman şəxsiyyətə çevrilir? Təbii ki, doğularkən o fərd idi, deməli, özünün fiziki və sosial keyfiyyətləri hələ tam formalaşmamışdı. Sosial münasibətlər sistemində tələbatlarının ödənilməsi sayəsində artıq neynədi? Şəxsiyyət kimi formalaşmağa başladı. Və bu nə zaman baş verdi? Bu o zaman baş verdi ki, şəxsiyyətdə artıq mən hissi formalaşmağa başladı. O, öz cinsini, öz deməli, mənsubiyyətini dərk eləməyə başladı. Bu da uşaqlıq dövründən başlayır. Uşaqlıq dövrü özünü 3 mərhələdə göstərir. İlkin mərhələ çağalıqdır, ikinci məktəbə qədər mərhələdir, üçüncü mərhələ kiçik məktəb yaşının deməli, mərhələsidir. Təbii ki, ilkin mərhələdə şəxsiyyət əlamətlərini hələ formalaşmır, onları görmək mümkün deyil. İkinci məktəbə qədər mərhələdir ki, bu mərhələdə artıq deməli, uşaqda öz cinsini, öz mənsubiyyətini dərk etməklə onda mən formalaşmağa başlayır. O, özü ilə ətrafdakıları müqayisə etmək dərəcəsinə, deməli, ilk qədəm öyrənmə dərəcəsinə artıq nail ola bilir. Və üçüncü mərhələ kiçik məktəb yaşıdır ki, burada artıq uşaq özü ilə başqalarını, özü vətən, ana anlayışlarını dərk edə bilir. Öz, deməli, az da olsa özünün məsuliyyət hissini başa düşməyə başlayır. Əsas şəxsiyyətin inkişaf mərhələsi yeniyetməlik və gənclik dövrünə təsadüf edir. Mən deyərdim ki, tamamilə yeniyetməlik mərhələsi şəxsiyyətin formalaşma mərhələsidir. Yeniyetməlik, deməli, bildiyimiz kimi cinsi fərqlərə görə dəyişir yeniyetməlik yaşı və buna da bizim hörmətli klassiklərimizin də, müasir alimlərimizin də fərqli yanaşmaları var. Bəzilərinə görə qızlarda yeniyetməlik mərhələsi 8-10 yaşda, oğlanlarda 10-12 yaşda, bəzilərində qızlarda 10-12, oğlanlarda 12-14 yaşında formalaşır. Hətta bəzi deməli, tədqiqatçılar öz tədqiqatlarında göstərirlər ki, bu yaş fərqi qızlar üçün deməli, 12-14, oğlanlar üçün isə 14-16 götürülməlidir. Ona görə də bu mübahisə məsələdir. Əsas, deməli, gənclik yaşı artıq şəxsiyyətin tam formalaşdığı, yetkinləşdiyi bir mərhələdir ki, bu 15-21 yaş arasında dəyişir. Burada qeyd eləmək lazımdır ki, inkişaf burada qeyri-diskret gedir, qeyri-bərabər gedir. Yəni, bir gündə, bir saatda, bir ildə doğulmuş 10-15-20 deməli, uşaq üzərində, gənc üzərində, yeniyetmə üzərində biz əgər tədqiqatlar aparsaq, eksperimentlər aparsaq, baxarıq ki, onlarda deməli, fərdi, inkişaf fərdi olaraq getmişdir. Yetkinlik dövrü ilkin yetkinlik 20-40 yaş arasındadır. Burada da şəxsiyyətin inkişafı yenə də davam edir. Şəxsiyyət öz deməli, diapazonuna yeni qabiliyyətlər, yeni statuslar,
yeni bacarıqlar deməli daxil edə bilər. Yetkinlik mərhələsi isə 40-60 yaşdır, bu artıq zirvə hesab olunur. İctimailəşmənin son mərhələsi isə qocalıq mərhələsi 60-90 yaşdır. Bu da fəal həyatdan uzaqlaşmadır. Artıq şəxsiyyət bəzi keyfiyyətlərini burada deməli itirə bilir bu yaşda. Qeyd etdiyimiz kimi, ictimailəşmə prosesi insanın fəaliyyətini, ünsiyyətini, özünü, dərkini əhatə edir. Fəaliyyət sahəsində bu proses fəaliyyətin növlərinin genişlənməsinə, bir fəaliyyət növünün dərk edilməsinə və mənimsənilməsində öz əksini tapır. Bu zaman peşəkar, yaradıcı fəaliyyət iki peşəkar zirvədə özünü göstərməyə başlayır. Birinci zirvə 30-35 yaşına təsadüf edir ki, bu zaman ağıl hələ təzə kimi qəbul olunur, kəşflər edilir, yeniliklər təklif olunur. İkinci zirvə insanın yetkinliyi, həyat təcrübəsi, müdrikliyi ilə bağlıdır. Bu, 50-60 yaşa əhatə edir. Bu cür insan ümumiləşdirməyə qadirdir. Artıq özü müdrik mühakimələr yürüdür, öz məktəbini yaradır, müdrik təşkilatçı, müdrik rəhbər olmaq qabiliyyəti ilə fərqlənir. Ünsiyyət sahəsində ictimailəşmə özünə ünsiyyət vərdişlərinin inkişafını, əhatəsinin genişlənməsini, ünsiyyətinin məzmununun zənginləşməsinə nəzərdə tutur. Özünü dərk sahəsində ictimailəşmə özünün mən surətinin, fəaliyyətinin fəal subyekti kimi formalaşmasının, özünün ictimai mənsubiyyətinin, ictimai rolunun dərk olunmasına, özünü qiymətləndirmənin formalaşmasında göstərir. Ən ümumi şəkildə özünü dərk humanist psixologiyanın irəli sürdüyü mən konsepsiyasında əks olunmuşdur. Burada da ictimailəşmə prosesində şəxsiyyətə təsir mikro və makro səviyyədə göstərir. Və ictimailəşmənin psixoloji mexanizmləri var. Bu mexanizmlər hansılardır? Birinci, eyniləşdirmədir. Fərd özünü bəzi adamlarla, qruplardakı insanlarla, əhatəsindəkilərlə, məsələn, qızlar anaları ilə, oğlanlar ataları ilə, yaxın qohumları ilə, indi müasir gənclər artıq nə edirlər? Müasir gənclər sosial şəbəkələrdən, televiziyada gördükləri, deməli, çox sevdikləri bir insanın xüsusiyyətləri ilə, özlərini onlarla eyniləşdirirlər. Və müxtəlif münasibətlərinə girirlər, müxtəlif davranış formalarını qavrayır və onları öz fəaliyyətlərində istifadə edirlər. Təqlid var ikinci. Təqlid fərd tərəfindən digər adamın davranış modelini, təcrübəsini şuurlu və qeyri-şuurlu şəkildə təkrar olunmasıdır. Eyniləşdirmə də deməli, şuurlu təkrar yoxdur, ancaq təqliddə şuurlu təkrar özünü göstərir. Təlqin nədir? Fərd tərəfindən onun ünsiyyətdə olduğu adamların daxili təcrübəsini, fikirlərini, hisslərinin, psixi vəziyyətinin qeyri-şuuri olaraq təkrar etməsidir. Burada artıq şuur yox, qeyri-şuur çıxış edir. İctimai fasilitasiya. Bəzi insanların davranışının digərinin fəaliyyətini stimullaşdırıcı təsirlə davam etdirməsidir. Bu, yüngülləşdirmə deməkdir. Çox yaxşıdır, çox əladır, mən sizi dinləyirəm. Bu forma, deməli, bu fasilitasiya formasıdır ki, insan başqalarının fəaliyyətinə neynir, kömək edir. Konformluqdur ki, əhatəsi ilə razılığın davranışlarda həyata keçirilən ifadəsidir. Və insan ya da fərd şəxsiyyətə çevrilmək üçün o mütləq daxil olduğu sosial mühitə uyğunlaşmalıdır. Daxil olduğu sosial mühitə uyğunlaşma, deməli, şəxsiyyətin mühitə adaptasiyası adlanır. Adaptasiyanın bir-birlə qarşılıqda əlaqədə olan növləri var. Yəni, uyğunlaşmanın bir-biri ilə qarşılıqda əlaqədə olan növləri var. Bu, psixofiziyoloji adaptasiyadır. Psixofiziyoloji adaptasiya zamanı insanda müəyyən müddət ərzində göstərilən müxtəlif psixoloji təsirlərin şərtlərinin mənimsənilməsi baş verir. Bu şərtlər fiziki və psixoloji yükləri, konkret fəaliyyətin stresogen səviyyəsini, ixtisasa yiyələnmənin ergonomik şərtlərini və s. özündə ehtiva edir.
Peşəkar adaptasiya insanın imkanlarının aşkar edilməsidir. İnsan öz imkanlarını aşkar edir. Öz fəaliyyətinə müsbət münasibətin formalaşması ilə səciyyələnir. Bir qayda olaraq, o, qrup daxilində öz fəaliyyətindən razılıq, real nəticələr əldə olduqda yaranır. Və sosial-psixoloji adaptasiya zamanı insanın qarşılıqlı münasibətlər sisteminə qoşulması baş verir. Bu cür adaptasiyanın gedişində işgüzar və qeyri-formal münasibətlər sistemi, onlarda mövcud olan mikro qruplar, onların ayrı-ayrı üzvlərinin ictimai mövqeyləri haqqında informasiya əhatə edir və onu fəal surətdə informasiya əldə edir və onu fəal surətdə mənimsəyir. Və adaptasiyanın həm pozitiv, həm də negativ həyata keçirilmə mexanizmləri var. Birinci, bu bir neçə mərhələdən keçir. Deməli, pozitiv və negativ həyata keçirilmə bir neçə mərhələdən keçir. Birinci, tanışlıq mərhələsidir. Bu mərhələdə fərd tərəfindən normaların, dəyərlərin, yönümlərin, təsəvvürlərin, stereotiplərin kognitiv və emosional səviyyədə mənimsənilməsini baş verir fərddə. İkinci, deməli, bu da özü iki yerə bölünür, iki istiqamətdə gedir. Birinci, kognitiv səviyyə, xarici normaları özününkü edir, onu daxiliyə çevirərək, çevirmək imkanı verir. Bu, deməli, interiorizasiya və interiorizasiya adlanır. Deməli, kognitiv səviyyədə xarici normaları özəlləşdirmək kimi qəbul olunur. Emosional səviyyə adı çəkilən amillərin hisslər vasitəsilə möhkəmlənməsidir. Onlara qoşulmasına imkan yaratmaqdır. İkinci rol mərhələsidir. Rol mərhələsi artıq formalaşmış ictimai əlaqə formalarının, deməli, fəaliyyət formalarının qəbul edilməsi ilə, deməli, baş verir, başa çatır. Bu mərhələnin gedişində qrup daxili ünsiyyətin, fəaliyyətin, davranışın ictimai və peşəkar baxımdan ən əhəmiyyətli hissələrinin, deməli, mənimsənilməsidir. Onların vasitəsilə özünü, öz tələbatlarının, meyillərinin, bacarıqlarının, deməli, ödənilməsinə, deməli, ödənilməsində istifadə olunmasıdır. Özünü təsdiq mərhələsi var, üçüncü mərhələdir. Bu da əvvəlcə insan fərdləşir, daha sonra isə inteqrasiya prosesi onda baş verir. Bu da fərdləşmə nədən ibarətdir sözü? Fərdləşmə şəxsiyyət tərəfindən qavranılmış ictimai tələblərin, normaların, təlimatların, gözləntilərin, fərdin tələbləri, xüsusiyyətləri fəaliyyət üslubu ilə əvəz olunmasını, ictimai funksiyaların fərdləşdirilmiş forması ilə, deməli, əvəzlənməsi kimi qəbul olunur. Bu hal bundan əvvəlki mərhələdə əldə edilmiş nəticə ilə fərdləşmək olan, yəni rol mərhələsindəki nəticə ilə mən də hamı kimi oldum ilə fərdləşmək olan tələbət, mən hamı kimi deyiləm, mən tamamilə fərqliyəm, mən şəxsiyyətim arasında ziddiyyətin kəskinləşməsindən yaranır. İnteqrasiya fərdləşmə prosesində formalaşan şəxsiyyət obrazı ilə qrupun onu qəbul etmək imkanları arasında ziddiyyət yaranır, yəni qrupun onu qəbul etmək imkanları arasında bir ziddiyyətlər olur. Başqa sözlə, bir tərəfdən insan öz məni haqqında təsəvvürlərinin birgə fəaliyyət üçün zəruri olan səviyyəyə indirir. Digər tərəfdən də ona konkret qrup tələbləri qoyulur və ona bu tələblər çərçivəsində özünü təsdiq imkanları verilir. Şəxsiyyətin formalaşmasında mənəvi dəyərlərin rolu çox böyükdür. Mənəvi dəyərlər şəxsiyyətə iki formada təsir eləyir. Burada həm şəxsiyyətə həm daxili amillər formasında, həm də xarici amillər formasında təsir eləyir. Daxili amillər hansılardır? Şəxsiyyət müəyyən ictimai rolun icraçısıdır. O, müəyyən sosial statusa malikdir. Əhatəsində olanlarla emosional yaxınlıq dərəcəsinə malikdir. Bundan əvvəlki həyatı olub və onun müəyyən peşə təcrübəsi var.
müəyyən mədəniyyətə aiddir, müəyyən xalqlara aiddir, xalqa aiddir, etnosa aiddir. Konkret vəziyyət və danışığın mövzusunu dərk eləyir, bilir və bir də verilən anda, istənilən anda əhval ruhiyyəsi dəyişir. Xarici amillər hansılardır? Yəni, bunlar şəxsiyyətin daxili amillərdir ki, onun mənəvi dəyərləri kimi qəbul olunur. Bir də xarici amillər nədir? Xarici amillər iki formada, həm şaquli, həm də üfüqi, deməli, ictimai mühit yaradır şəxsiyyət üçün. Başqalarından müəyyən davranışı gözləyir həmişə şəxsiyyət və cəmiyyət tərəfindən bəyənilən davranış stereotiplərinə istiqamətlənir. Yəni, bu onun üçün mənəvi dəyərləri üçün lazım olan xarici amillərdir. Mənəvi dəyərlər şəxsiyyətin mədəniyyətinin indikatoru və yaxud da onun müvəffəqiyyətini, öz əməyindən razı qalmanın, peşəkar nüfuzunun müəyyən edilməsinin aparıcı kateqoriyasıdır. İstənilən şəxsiyyətin formalaşması onun bazal, yəni başlanğıc dəyərlərinin müəyyən edilməsindən başlayır. İnsan öz dəyərlərini bilməlidir. Əksər hallarda əvvəl və ya digər dəyərlər sisteminin xeyrinə bir seçim edir. Sonra artıq o dəyərlərindən əl çəkməyə, o istiqamətlənmək istədikdə qeyri-şuur səviyyəsində möhkəmlənmiş dəyərlər onun bütün fəaliyyətinə deməli, təsir edir. Və dünya təcrübəsi göstərir ki, dünyaya da gedən tədqiqatlar göstərir ki, əksər şəxsiyyətlərdə bir çox dəyərlər var. Yəni, şəxsiyyətlərdə əksərən, daha doğrusu, bir çox dəyərlər dominantlıq təşkil edir. Bunlar hansıdır? Mən öz sahəmdə ən yaxşıyam və yaxud da buna can atıram, ən yaxşı olmağa can atıram. Mənim fəaliyyətimin keyfiyyəti ancaq yaxşı olmalıdır, ancaq əla olmalıdır. Mənim fəaliyyətimdə hər xırda şey çox mühümdür. Geri qalmamaq üçün mən hər gün qələbə çalmalıyam. Kiməsə qalib gəlmək üçün yox, sadəcə gerçəkliyin bütün mürəkkəbliklərinə, problemlərinə qalib gəlmək üçün. Mən nə bədgümanlığa qapılab, nə də müvəffəqiyyətsizlikdən, ruhdan düşə bilmərəm. Bütün ətrafdakılara şəxsiyyətlər kimi yanaşmaq lazımdır. Yəni, mənim ətrafımda nə qədər insan varsa, mən o insanlara şəxsiyyət kimi yanaşıram. Mənim üçün ən mühüm olan müvəffəqiyyətin qeyri-formal rəğbətləndirilməsi və qrup daxili əlaqələrin inkişafıdır. Əgər şəxsiyyətin bir-birinə oxşayan, təkrarlanan, nəticədə şəxsiyyət statusu qazanan nəticələrini nəzərə alsaq, belə nəticəyə gələ bilərik ki, sosial status şəxsiyyətin fərdi xüsusiyyətlərindən və psixoloji keyfiyyətlərindən asılı olaraq izah olunmalıdır. Şəxsiyyətin statusunu xarakterizə edərkən, onun müxtəlif sosial sistemdəki münasibətlərini nəzərə almaq lazımdır. Lakin bu zaman onun keyfiyyətlərlə, həmin keyfiyyətləri ilə yanaşı şəxsiyyətin nüfuzu, səlahiyyəti, mükafatlandırılması, seçkili orqanlardakı rolu və s. keyfiyyətləri mütləq nəzərə alınmalıdır. Şəxsiyyətin sosial statusunun özünə məxsus rəmzləri var, vəzifəsi var, rəzifə, rütbə, qazanc, ev, maşın, şəhərin daha nüfuzlu hissəsində yaşaması, qohumları və s. deməli, onun sosial statusuna təsir edir. Şəxsiyyət pozuntuları da ola bilir. Şəxsiyyət pozuntuları patologiya deyil, insanı deməli, artıq fərd kimi qəbul etməyə ehtiyac yoxdur burada. Şəxsiyyət pozuntuları müvəqqəti xarakter daşımasa da insanın şəxsiyyət statusunu onun əlindən almır. 1937-ci ilə qədər təbii ədəbiyyatlarda 40-a qədər şəxsiyyət pozuntusu qeyd edilirdi. Son illər isə şəxsiyyət pozuntularının deməli, qruplara bölüblər. Bu qruplar 3 yerə bölünüb. Birinci qrupa şizoid, şizopat, paranoid şəxsiyyətlər daxildilər. İkinci qrupa histrionik, narsisist, antisosial və hüdud deməli, şəxsiyyətlər daxil olurlar ki, bunlar duyğusallıq olurlar, hər şeyi dramatizasiya edirlər, qərarsız olurlar. Birinci deməli, daxil qrupda olanlar isə şizoid, şizopat və paranoidlər isə
Onlara deməli daxil olduğu qrupdakı insanlar müxtəlif formalarda görünə bilirlər. Yəni onlar insanlar haqqında özləri insanların keyfiyyətlərinə görə yox, özlərinin düşündükləri tərzdə insanlara münasibət bəsləyirlər. Üçüncü qrupa da isə aslı, çəkingən və afiset zorlayıcı insanlar daxildir. Və burada passiv, agresivlər və narahat insanlar da üçüncü qrupa daxildirlər. Deməli, bu xüsusiyyətləri olmalarına baxmayaraq, onlar belə insanlar cəmiyyət tərəfindən, cəmiyyətdə şəxsiyyət kimi qəbul olunurlar. Fərdin inkişaf prosesindəki hər şeyə əvvəlki səviyyənin üzərində qurulmasına baxmayaraq, bu zaman şəxsiyyətin deməli, formalaşmasında yuxarı səviyyə həm də aşağı səviyyədən asılı olur demişdik. Bir tərəfdən ona fəal təsir edir. Deməli, yuxarı səviyyə aşağı səviyyədən asılıdır, həm də yuxarı səviyyə aşağı səviyyəyə deyilir, fəal təsir edir. Məsələn, sahibkarın fəaliyyətinin istiqaməti onun hansı cinsin nümayəndəsi olmasından asılıdır. Kişi biznesmenlər, kişi sahibkarlar daha çox dövlətli, prestijli, statuslu olmağa deməli, can atırlar. Qadın sahibkarlar isə deməli, bu dəyərlərdən çox, daha çox ailə dəyərlərinə, yaxın insanlarına münasibətə üstünlük verirlər. Digər tərəfdən iş fəaliyyəti, zamanı formalaşmış maraqlar şəxsiyyətin bioloji proqramına təsir edir. Yəni, bütün uğurlu sahibkarlara, bütün uğurlu biznesmenlərə, bütün uğurlu texniki işçilərə, cinsindən asılı olmayaraq, yəni, hamısına əməksevərlik, inatkarlıq, fəallıq və s. keyfiyyətlər məxsusdur ki, bu keyfiyyətlər onların bioloji qüsurlarını örtür. Yəni, müəyyən keyfiyyətlər var ki, onların zahiri görünüşlərindəki bioloji qüsurları örtbasdır edə bilir. Qeyd edim ki, insanın strukturu, insan psixikasının strukturu, üç hissədən ibarət idi. Birinci psixi proseslər idi, ikinci psixi hallar idi, üçüncü psixi xassələr idi. Biz əvvəlki dərslərimizdə psixi prosesləri keçmişdik. Psixi proseslər dərk etmə prosesləri ilə müşahidə olunurdu. Duyğulardan başlayırdı, inkişaf nitqə qədər davam edirdi. İkinci proses psixi halları idi. Psixi hallar bütün canlılara məxsus idi. Orqanizmin xarici təsirlərə cavab reaksiyası idi. Bunun da başlanması və qurtarması, bitməsi müddətli olurdu. Uzun müddətdə davam edə bilərdi. Bir neçə saniyədən, bir neçə günə, bir neçə aya, hətta bəziləri bir neçə ilə qədər davam edə bilərdi. Bugün isə biz yalnız şəxsiyyətə məxsus olan psixoloji xassələrdən danışmağa çalışacaq. Psixoloji xassələr şəxsiyyətə məxsusdur. Artıq burada yetkinləşmiş şəxsiyyətdən söhbət gedirsə, psixoloji xassələr də xüsusiyyətlər hesab olunur. Şəxsiyyətə aiddir. Bunlar deməli, temperamentdir, xarakterdir, qabiliyyət və istiqamətdir. İstiqamət haqqında biz artıq məlumat verdik. İndi isə temperamentə baxaq. Temperament nədir? Ünsiyyət və fəaliyyət prosesində şəxsiyyətin müxtəlif göstəriciləridir. Bu göstəricilərdən deməli ən vacibi onun fərdi psixoloji xüsusiyyəti hesab olunan temperamentdir. Temperamentin Azərbaycan dilində misaç kimi də qəbul olunur. Lakin elm ədəbiyyatlarda bu temperamentdir şəxsiyyətin ümumi fəallığının, dinamikliyindən, emosionallıq səviyyəsindən asılı olan, yəni yalnız deməli bir fərdə məxsus, bir şəxsə məxsus olan xüsusiyyətlərdir. Temperament şəxsiyyətin fərdi psixoloji xassəsi və psixi prosesliyin dinamikliyi ilə xarakterizə olunan bir xüsusiyyətidir. Şəxsiyyətin bu xassəsi haqqında ilk nəzəriyyə məşhur Yunan həkimlərinə aiddir. Bu həkimlərdən biri olan Hipokrat hesab edirdi ki, insanın dinamikliyi, insanın deməli, hərəkətliliyi onun orqanizmində olan mayələrin nisbətindən asılıdır. O göstərmişdir ki, insanın orqanizmində 3 deməli, maye var. Bunlar qandır, selikdir və ötdür. Hipokratın deməli
Eynən deməli bir dövrü paylaşan Aristotel halində fərqli fərqlərin səbəbini insanın deməli bədənində olan mayələrin nisbətindən asılı olduğunu demişdilər. Fulye də hesab eləmişdi ki, fərdin temperament xüsusiyyətləri orqanizmdəki maddələr mübadiləsindən asılıdır. Ştal, Leks, Kart, qan dövranından asılı olduğunu demişdi. Halles, Kretschmer, Sheldon insanın deməli, bəzi xüsusiyyətlərinin onun bədən quruluşundan asılı olduğunu göstərmişdir. Bildiyimiz kimi, yenə də sinir sisteminin kəşfini etmiş Pavlov insanın sistem keyfiyyətlərinin deməli dinamikliyinin, hərəkətliyinin onun ali sinir sisteminin xüsusiyyətlərindən asılı olduğunu göstərmişdi. Temperament haqqında ona görə də müxtəlif nəzəriyyələr, müxtəlif deməli yanaşmalar var temperamentə. Ona görə də temperamentin demək olar ki, insanın temperamenti eyni zamanda inkişafda olan bir sistemdir. İnsanın bioloji yaşından və fəaliyyətindən təşkil olunmuş növləri olan oyun və təlimdən asılıdır. Temperament nədir sualını verilsə bizə? Biz deyərik ki, temperament şəxsiyyəti formalaşdıran bioloji əsasdır. Temperament şəxsiyyətin bir xassəsidir. Onun şərtlənməsi, təzahür etməsi sabit və uzunmüddətlidir. Artıq bu nə prosesdir, nə də bir psixoloji müvəqqəti haldır. Temperament fərdin əsəb sisteminin xassələrin gücü ilə şərtlənən bir xüsusiyyət yaradır. Və biz demişdik ki, Aristotel, üzr istəyirəm, deməli, Hipokrat temperamentin humoral sistemdən asılı olduğunu demişdi. Orqanizmdəki mayələrin nisbətindən asılı olduğunu göstərmişdir. O qeyd eləmişdir ki, orqanizmdə 3 mayə var. Bunlar qandır, selikdir və ütdür. İnsanın deməli, temperament xüsusiyyətləri də həmin o mayələrin bir-birinə olan nisbətindən asılı olaraq dəyişir. Hipokratın ardıcıllarından olan Halen temperamentin xarakteristikasını tamamilə fərqləndirməsə də onu yeni bir deməli tip əlavə eləmişdir. Deməli Halen temperamentin 4 tipin olduğunu göstərmişdir. Bu da ondan irəli gəlmişdir ki, Halen artıq hesab eləmişdir ki, insanın bədənində olan deməli selik 2 yerə bölünür. Bu qara və ağ öt formasında özünü göstərir. Ona görə də qədim deməli Yunan deməli dil qruplarına görə temperamentin deməli 4 tipini halin müəyyən eləyir. O göstərir ki, bu tiplərin adı sanqvinik, flegmatik, xolerik və melanxolikdir. Bu adın əmələ gəlməsi, məsələn, sanqviniklər orqanizmdə olan qanı daha çox üstünlük təşkil edən insanlardır. Təbii ki, qan sanqviusdur. Bu insanların hissləri tez həyəcanlanır, onların hissləri az davamlı olur, yəni dəyişkən tiplərdir. Arzu və istəkləri tez-tez dəyişir, davamlı olmur və bir çox xüsusiyyətlərə malikdirlər. Flegmatiklər, yəni selik üstünlük təşkil edən olanlar, hisslərinə hakim ola bilməyən insanlardır. Ekstremal şəraitdə öz soyuqqanlıqlarını qoruyub saxlaya bilmirlər. Uğursuzluğu, bədbəxtliyi səbirlə qarşılayırlar. Təsadüfi hallarda, çox təsadüfi hallarda şikayətlənirlər. Xoleriklər, xole sarı ötdür. Həvəsin, etirasın təsirinə tez düşən, müəyyən situasiyada az düşünüb tez hərəkətə keçmək, tez özündən çıxmaq, lakin acığı tez soyuyan, kinsiz insanlardır. Melanxoliklar, melyama, qara ötdür. Bunlar kədərə meyilli insanlardır. Öz kədərini böyüdən, şişirdən, hissiyatlı və tez inciyən insanlardır.
Və dedi ki, başqa bir nəzəriyyə bədən quruluşu nəzəriyyəsidir. Müasir tədqiqatçılar, keçən əsrin tədqiqatçıları, Kretschmer, Sheldon, onlar artıq fərqli bir mövqə ortalığa qoymuşlar. Öz xəstələri üzərində uzun müddətli müşahidə apararaq onlar belə qərara gəliblər ki, insanın deməli xüsusiyyətləri, bəzi xüsusiyyətləri, keyfiyyətləri heç də onların orqanizmində olan mayələrdən asılı deyil, bu onların bədən quruluşu ondan asılıdır. Yenə də bədən quruluşuna görə deməli insanları 4 tipə bölünüblər. Bunlar piknik, astenik, atletik və displastik tiplərdir. Pikniklər insanlarla tez ünsiyyət qura bilən, emosiyaları sevinclə və kədər arasında tez-tez dəyişən, zarafatçıl, yumor hissi və yaxud sevərliklə fərqlənən insanlardır. Bunlar siklotimik insanlardır. Asteniklər isə insanın deməli mən unutdum deməyə pikniklər piknik insanlar orta boy olurlar, zəif üz cilqlərinə məxsus olurlar, böyük qarına, qısa boya da malik sahib ola bilirlər. Asteniklər, asteniklər liptostomatik adlanırlar. Bunlar uca boy, kövrək bədən quruluşuna, yastı döş qəfəsinə, dar çiyinlərinə, uzun soyuq üz quruluşuna, zəif inkişaf etmiş əzəllərə sahib insanlardılar. Qapalıdılar, ətrafdakılarla çətinliklə ünsiyyət qura bilirlər, abstrakt təsəvvürə meyillidirlər, inatçıldılar, egoistdilər, ali canablıqları və xəyalpərvərlikləri çox azdır, lakin idealistdilər, öz ideyalar uğrunda döyüşməkdən geri durmurlar. Atletik insanlardır. Bunlar atletik insanlar. Mütənasib və möhkəm bədən quruluşu, orta hündür boy, yaxşı deməli görünüşlü əzəllər olan insanlardır. Eksotimik adlanırlar. Təmkinli, jest və mimikaları diqqəti az cəlb edən, qeyri-elastik təfəkkürə malik insanlar kimi qəbul olunurlar. Displastik insan. Bunlar formasız bədənə sahibdirlər, yöndəmsizdirlər. Deməli qarışıq temperament xüsusiyyətlərinə sahib olurlar. Baxmayaraq ki, bu insanlardan dünyada liderlərdə deməli formalaşır, liderlər kimi özlərini göstərə bilirlər. Temperament nəzəriyyələrindən biri də Amerika psixoloqu William Sheldon'un konsepsiyadır. Bu konsepsiya 20-ci əsrin 40-cı illərində Amerika Birləşmiş Ştatlarında çox geniş yayılmışdır. Deməli, William Sheldon 3 yerə bölünüb bədən quruluşunu. Onun fikrinə görə insanlar zəif bədən quruluşu və artıq pi toxumaları ilə xarakterizə olunurlar. Bunlar endomorf tipə bölünürlər və visera daxili orqanlara deməli, üstünlük deməli, götürülür onlarda. Onlar komfortu sevirlər, reaksiyalara geç cavab verirlər, yeməyə və dostlarla əylənməyi çox sevirlər. Ətrafdakıların fikri ilə tez razılaşır, səbirli və yuxuculdular. Mezomorf tip insanlar möhkəm və inkişaf etmiş əzələyə, düz bədən quruluşu ilə xarakterizə olunurlar. Somatotonik latın dilində, yəni bədənlərindən asılıdır onların xüsusiyyətləri. Fiziki fəaliyyətə çox meyillidirlər, enerji və riski sevəndirlər, cəsarətli və hayküyü davranışları çox sevirlər, ancaq zəif həssaslığa malikdirlər. Ektomorf tipləri isə kövrək bədən quruluşu, nazik, aşağı ətraflarla xarakterizə olan insanlardır. Serebrotonik adlanırlar, yəni onların daha çox beyinləri deməli, fəaliyyət göstərir. Tənhalığa meyillidirlər, həmişə düşüncəlidirlər, cəmiyyətdən qorxurlar, sakit səs tonu ilə çıxış edirlər, qeyri-standart davranışları ilə xarakterizə olunurlar. Temperament haqqında neurofiziyoloji nəzəriyyə, təbii ki, müasir tibb də bunu təsdiq edir ki, temperament artıq orqanizmdəki hüceyrə quruluşundan asılıdır, sinir sistemindən asılıdır, insanın bütün fəaliyyəti onun sinir sisteminə borcludur. Şəxsiyyətin davranışlarında fərdi qaydada üzə çıxan xüsusiyyətlər aşağıda verilənlərdən asılıdır. Temperament haqqında neurofiziyolojinin nəzəriyyənin müəllifi deməli, rusiyalı fiziyoloq Pavlov olduğunu qeyd eləmişdik.
Beyin qabığı hüceyrələrinin iş qabiliyyətini və dözümlülüyünü müəyyən edən oyanma və ləngimə qüvvəsindən asılıdır. Deməli, temperament. Oyanma qüvvəsinin ləngimə qüvvəsinə olan müvazinətin dərəcəsindən asılıdır insanın temperamenti. Oyanma və ləngimənin bir-birini əvəz etmə sürətindən asılı olaraq insanın deməli, xüsusiyyətləri, temperamenti, hərəkət və davranışları dəyişir. Pavlovun sinir sistemi nəzəriyyəsi də 4 yerə bölünür. Burada zəif tip, güclü tarazlaşmış tip, güclü tarazlaşmış hərəki tip və güclü tarazlaşmış ədalətli tiplər özünü göstərir. Birinci tip, yəni zəif tip, əsəb sisteminin bu tipinin nümayəndələri kifayət dərəcədə güclüdürlər, uzun müddətli və cəmləşdirilmiş qıcıqlandırıcıların təsirinə dözmək iqtidarında deyillər. Bu səviyyəyə cavab həssaslığı deməli müşahidə. Bu zaman şərt reflekslərin yaranması onlarda zəifləyir. Eyni zamanda qıcıqlandırıcıların təsirinə yüksək səviyyədə cavab həssaslığı deməli baş verir. Güclü tarazlaşmış tiplər kifayət qədər güclü əsəb sisteminə malik olan insanlardır. Eyni zamanda əsəb proseslərinin qıcıqlanmanın və ləngimənin qeyri-sabitliyi ilə səciyyələnirlər. Güclü tarazlaşmış hərəkəti, belə insanların əsəb prosesləri, yəni onlarda olan qıcıqlanma və ləngimə həm güclü, həm də tarazlaşmış olur. Onların tezliyi, hərəkiliyi bir-birini cəld əvəz eləyir, bütövlükdə əsəb əlaqələrinin nisbi qeyri-sabitliyinə gətirib çıxarır. Və dördüncü güclü tarazlaşmış ətalətli tipdir. Bu tip insanların gücü, ətalətli əsəb prosesləri zəif hərəkətliliklə səciyyələnir. Yəni, biz onlara biraz deyirik tənbəl, astagəl, az danışan və yaxud da emosional olmayan insan kimi onları diqqətimizdə saxlayırıq. Bilirik ki, insanı öyrənən, şəxsiyyəti öyrənən tədqiqatlar hər zaman davam edir. Belə tədqiqatlar həm də temperament öyrənən tədqiqatlar davam edir. 20-ci əsrin sonunda Tolstoyun temperament haqqında yeni nəzəriyyə yaratması bunu bir daha sübut edir. Amerika psixoloqu Tolstoy insanın dinamikliyinə təsir edən amillərin sayının 7 olduğunu göstərmişdir. Yəni, xarici amillər təsirdir. Təbii ki, bunlar xarici amillərdir. Bunlar fəallıqdır, enerjilikdir, impulsivlikdir, dominantlıqdır, sabitlikdir, ictimai meyildir və reflekslik xüsusiyyətləridir. Şəxsiyyətin temperament xüsusiyyətindən başqa davamlı, sabit bir xüsusiyyəti də var ki, bu şəxsiyyətin xarakteri ilə xarakteridir və yaxud da şəxsiyyətin xarakteri adlanır. Xarakter şəxsiyyətin fərdi, psixoloji xüsusiyyətlərindən biri olmaqla həm də ona məxsus keyfiyyətlərin cəmidir. Bu, insanın ətraf aləmə olan münasibətlərini öz davranış və hərəkətlərində göstərən davamlı psixi bir deməli, hadisədir. Xarakterin əsasını şəxsiyyətin mənəvi iradi xüsusiyyətləri təşkil edir. Xarakterin bütövlüyü, gücü şəxsiyyətin fəaliyyət dairəsindən, onun formasından asılı olur. Xarakterin aksentuasiyası var. Biz xarakterin deməli, xarakter haqqında danışarkən bunu da qeyd eləməliyik ki, şəxsiyyətin xarakteri 3 deməli, istiqamətdə özünü göstərir. Şəxsiyyətin özünə münasibətində, şəxsiyyətin başqa insanlara münasibətində və şəxsiyyətin əşyalara münasibətində. Onda biz deyirik ki, xarakterin aksentuasiyası da var. Xarakterin aksentuasiyası nədir? Bir tipin digər tipinlə əvəz olunmasıdır. Egoist, məsələn, altruistliklə əvəz olunur. Xoşməramlılıq, bədxaxlıqla, nəzakətlilik, kobudluqla əhatə olunur. Aksentuasiya nədir? Aksentuasiya insanın ayrı-ayrı əlamətlərinin, biri və ya bir neçəsinin onun davranışlarında və yaxud da başqaları ilə ünsiyyətdə daha çox diqqəti cəlb etməsidir. O, həmişə bir insanı xarakterizə edərkən biz onun o cəhətini nəzərə alırıq. Ayrı-ayrı xüsusiyyətlərin daha çox deməli, inkişafı, normadan artıq inkişafı artıq insanı başqalarından fərqləndirir. Buna da biz, deməli, Leon Gard
aksentuasiya adı verib. Aksentuasiya vurğu deməkdir. Yəni daha çox diqqəti cəlb edən bir xüsusiyyətdir. Rus alimləri Gaunuskin və Kirbikova görə də aksentuasiya deməli diaqnostik meyarlara əsaslanır. Yəni diaqnostik meyarlara əsasən psixiatriya ilə aksentuasiya arasında fərqi müəyyən etmək olar. Yəni deməli daha çox cəlb olunan xüsusiyyətlər heç də insanın da şəxsiyyət pozuntusu və yaxud da psixopatiya yaratmır. Yəni o fərqi biz müəyyən edə bilirik. Psixopatiya bilirik ki, biz artıq psixoloji xəstəlikdir. 3 əsas əlaməti var. Fərdin psixi simasının bütünlüklə müəyyən edən əlamətlərin ümumiliyi, fərdin xarakterinin istənilən mühitdə və şəraitdə özünü göstərməsi və fərdin xarakter əlamətlərinin onun ətraf mühitə uyğunlaşmasını çətinləşdirməsi. Bu üç əlamət artıq biz müşahidə ediriksə, bu aksentuasiya deyil, bu artıq psixopatiyanın, psixoloji patologiyanın əsasıdır. İnsanın davranışındakı münasibətlərdə ifadə olunan şəxsiyyətin sabit və mühüm keyfiyyətlərinə uyğun olaraq onun sabit istiqamətinin bu ardıcılıqla ifadə etmək olar. Birinci, insanın özünə münasibəti, o tələbkardır, o tənqididir özünə qarşı və özünü qiymətləndirə bilir. İnsanın başqalarına münasibəti, o kollektivçidir, fərdiyyətçidir, fərdiliyi sevir, egoistdir, altruistdir, qəddardır, xeyrixahdır, doğruçudur, yalancıdır kimi keyfiyyətləri var. İnsanın tapşırılmış işə münasibəti, burada tənbəllik, məsuliyyətlilik, əməksevərlik, səliqəlilik, təşəbbüskarlıq, qeyri-fəallıq, səhlənkarlıq kimi xüsusiyyətlər özünü göstərəcək. Bir də insanın var iradə keyfiyyətləri, insanın maniyələri dəf etmə bacarığı, insanın fiziki ağrını dəf etmə qüvvəsi və inadkarlığı, müstəqilliyi. İnsanın xarakteri ali əsəb sisteminin anadan gəlmə xassələri ilə həyatı boyu əldə olunanların deməli, birləşməsinin nəticəsində yaranır. Xarakter sosial amillərdən asılıdır. Fəaliyyət və ünsiyyət prosesində əmələ gəlir. Müxtəlif sosial qruplarda, məsələn, ailədə, məktəbdə, iş yerində insani münasibətlərin xüsusiyyətlərindən asılı olaraq dəyişə də bilir. Deməli, xarakter şəxsiyyət üçün tipik davranış tərzini şərtləndirən, fəaliyyət və ünsiyyətdə əmələ gələn, təzahür edən davamlı fərdi xüsusiyyətlərin cəmidir. Xarakteri bir sıra təsir əlamətlərinin xüsusiyyətlərinə görə müəyyən etmək olar. İnsanın nitqinə, yəni səsinə görə yüksək danışır, asta danışan, sürətli ahəngdar, emosional quru və yaxud da belə insanlar haqqında biz deyirik ki, zabitəlidir və yaxud da qəddardır, yaltaqdır, qurudur və s. və s. Üzü gərgin, sakit, canlı, donmuş. Xoşməramlı ya da özündən razı kimi deməli qiymətləndirilə bilir. Gözləri insanın xarakter haqqında çox dəqiq deməli məlumat verir. Burada hiləgər və yaxud da düzgün, kədərli, şən olması haqqında biz artıq məlumat əldə edə bilirik. Bir də insanın pozası, yəni bədənin fəzada dayanması. Vüqarlı, mütü, özündən razı formalar da deməli xarakter haqqında informasiya əldə edə bilirik. Xarakterin əlamətləri, deməli xarakterin ayrı-ayrı əlamətləri onun strukturunu təşkil edir. Bu struktura görə xarakterə iki qrup xüsusiyyət əsasən fərqlənir. Bunlar hansıdır? Birinci, şəxsiyyətin yönümü, istiqaməti, sabit tələbatını, maraq və meyllərini, məqsədlərini ifadə edən xüsusiyyətlərdir. Ətraf mühitə münasibət və bu münasibətlərin həyata keçirilməsi üçün fərdi xüsusiyyətlərin cəmidir. İkinci, xarakterin iradi, emosional, əxlaqi və intellektual xüsusiyyətlərlə birləşməsidir. Xarakter antagenizdə formalaşır, yəni bu artıq anadan gəlmə keyfiyyət kimi özünü göstərmir. Həyatın gedişindən asılı olaraq dəyişə bilir. Xarakterin əlamətləri təsadüfi deyil, bunlar qanuna uyğunluq şəklində üzə çıxır və xarakter əlamətlərinə görə insanları bir neçə qrupa bölmək olar.
Xarakterin strukturu, şəxsiyyətin strukturu ilə uyğunluq təşkil edir və iki yerə bölünür. Nisbətən zəif olanlar bioloji, nisbətən yuxarı olanlar isə sosial insanlar deməli, struktura daxil olur. Xarakterin yuxarı dərəcəsindən aşağı dərəcəsinə qədər diqqət etsək, görə bilərik ki, razı salma, maraq və tələbatlar, intellekt, iradə, hissi, temperament xüsusiyyətləri burada deməli, mütləq özünü göstərir. Şəxsiyyətin fərdi xüsusiyyətlərində temperament və xarakterdən başqa daha bir xüsusiyyəti var ki, bu da şəxsiyyət üçün çox önəmlidir. Bu xüsusiyyət şəxsiyyətin qabiliyyəti hesab olunur. Qabiliyyət insanın müəyyən fəaliyyət sahəsində daha çox yararlı olduğunu göstərən, müəyyən işi müvəffəqiyyətlə icra etməsi üçün subyektiv şərt olan fərdi psixi xüsusiyyətdir. İlkin psixoloji nəzəriyyələrə görə qabiliyyət irsən ötürülən bir keyfiyyətdir. Qabiliyyət anlayışı haqqında ikili yanaşma var. Birinci, hər cür fəaliyyətin uğurla həyata keçirilməsi üçün xüsusi və ümumi biliklərin, bacarıqların, vərdişlərin yüksək inkişaf dərəcəsi olmalıdır. İkincisi, biliklərlə, bacarıqlarla və vərdişlərlə bağlı olmayan, amma onların əldə etməsini, möhkəmləndirilməsini, təcrübədə istifadə edilməsini təmin edən şəxsiyyətin psixi xüsusiyyətləri olmalıdır. Bu xüsusiyyətlərin hər ikisi, deməli, John Locke-un ağlövhə nəzəriyyəsini təksib edir. Hər bir insanın qabiliyyətlərinin özünə məxsus xüsusiyyətləri var. Məsələn, birinci, qabiliyyət insanın psixofizioloji xüsusiyyətləri, yəni ilkin qabiliyyətləri əsasında formalaşır. İkinci, əgər qabiliyyət inkişaf etdirməsən, o tədricən yox ola bilər. Üçüncü, bəzi fərdi qabiliyyətləri çatışmayan digər qabiliyyətlərlə kompensasiya etmək olar. Dördüncü, hər bir fəaliyyət mürəkkəb və çox şaxəlidir. Ona görə də qabiliyyət sintetik xarakter daşıyır. Məsələn, musiqi qabiliyyətini ancaq musiqi duyğusu ilə bağlamaq olmaz. Bu qabiliyyətin üzə çıxması üçün ritm duyğusunun, harmoniyanın, əməksevərliyinin olması vacibdir və eyni zamanda deməli, musiqi tempinin qulaq o musiqini eşitməlidir ki, onu ifa edə bilsin. Bu da da fiziki göstəricilər ön plana çıxır. Qabiliyyətlərin inkişaf səviyyəsi və təzahürü. Qabiliyyətlərin inkişafı özünü deməli 5 formada göstərir. İnsanda deməli 5 formada göstərilən qabiliyyətlər ilkin qabiliyyətlər adlanır. İlkin qabiliyyətlərin formalaşması, inkişafı hər bir insanın anatomik xüsusiyyətindən və onun deməli sinir sistemindən asılıdır. Meyil, həvəs. Qabiliyyətin ilkin alamətləri insanın meylidir. Meyil formasında üzə çıxır. Meyillilik şəxsin müəyyən fəaliyyətə məşğul olmasında özünü göstərir. Qabiliyyət şəxsin müəyyən sahədə və ya bir neçə sahədə fəaliyyətin uğurlu olmasını təmin edən müxtəlif qabiliyyətlərin birləşməsidir. İstedad qabiliyyətdən tamamilə fərqlənir. Hər hansı bir fəaliyyətin yüksək səviyyəsini təmin edən görkəmli qabiliyyətlərin birləşməsidir. Və bütün bunlar insanların bəzilərində artıq dahiləşdirir. Onları deməli, yeganə edir ki, bu dahidir. İstedadın ən yüksək səviyyəsidir. İctimai həyatda, elmdə, ədəbiyyatda, incəsənətdə, və yaxud da tamamilə yeni bir şey yaratmaq imkanıdır. Dahi insanın fəaliyyətinin məhsulları bu və ya digər sahənin inkişafı üçün vacib rol oynayır. İnsanın psixi xüsusiyyətləri həm də insanın əhval ruhiyyəsinə təsir edir. İnsanın əhval ruhiyyəsi onun psixi xüsusiyyətindən, psixi xassəsindən fərqlidir. Əhval ruhiyyə davamlı deyil, əhval ruhiyyə dəyişkəndir. Bir neçə dəqiqədən, bir neçə ilə, bir neçə günə qədər davam edə bilər. Əhval nədir? Əhval davam edən zehni proseslər üçün emosional bir zəmin yaradan, aşağı intensivlikdə olan, kifayət qədər uzun müddətli emosional bir prosesdir. Əhval ruhiyyə adlanır, təsirlərdən, hisslərdən və duyğulardan fərqli bir hissdir. Emosional rənglənmə dərəcəsinə görə əhval aşağı,
yuxarı və narahat növlərə bölünür. Bu, can sıxıcılıq, narahatlıq, qorxu, kədər, sıxıntı və yaxud onun əksi olan ruh yüksəkliyi, ləzzət, sevinç formasında özünü göstərir. Terminin mənası və sərhədlərinə baxsaq, əhval ruhiyyə və yaxud da əhval özü insanın bütövlükdə həyat vəziyyətinə münasibətini ifadə edən emosional bir prosesdir. Tipik olaraq, əhval ruhiyyə zamanla sabit və qalıcıdır. Eyni zamanda aşağı intensivliyi var. Əks təqdirdə bu bir ruh pozğunluğunun simptomu ola bilər. Əhval ruhiyyə anlayışı his və ya duyğu anlayışından ayrılsa, onda duyğulardan fərqli olaraq əhval ruhiyyənin heç bir məcburiyyəti yoxdur. Bunlar kiməsə və ya niyəsə münasibətdə deyil, bütövlükdə həyatın vəziyyəti ilə, sosial şəraitlə əlaqəli olaraq yaranır. Bu baxımdan əhval ruhiyyə bir mənalı ola bilməz. Duyğulardan fərqli olaraq əhval ruhiyyə uzun müddətlidir və daha az hiss olunandır. Biz bilirik ki, duyğular yalnız əşya və hadisənin indiki anda təsiri zamanı yaranır. Əhval isə əvvəlki təsirlərdən nəticəsinə də yaranır ki, biz bunu eyforiyada adlandıra bilirik. Əhval ruhiyyə təsir edən bir çox amillər var. Mən o amillərdən yalnız ikisinin adını çəkəcəm. Bunlar tərəvəz, meyvə, ət, balıq kimi yeməklərdir, dənli bitkilərdir. Qadınlarda böyük depressiya və distimiya, narahatlıq pozğunluqlarının inkişaf etmə ehtimalını aşağı salır. Yəni, yeməyin çox böyük təsiri var. Qırmızı ət insanı affektiv və narahatlıq pozğunluqlarından qoruyur. Şirin yeməklər insanda yüksək əhval ruhiyyə yaradır. Hətta insanlara şokolad ye, əhval ruhiyyən artsın deyən deməklə də biz onlara əhval ruhiyyə yarada bilirik. Pəhrizdə meyvə və tərəvəzin olması demoqrafik amillərdən və həyat tərzindən asılı olmayaraq yaxşı əhval ruhiyyə ilə əlaqələndirilir. Lakin alkoqol, enerji içkiləri, narkotik maddələr əhval ruhiyyənin aşağı düşməsinə və yaxud da müvəqqəti yuxarı qalxmasına təsir edir ki, bunlardan da artıq çox istifadə olunanda onların zərərli vərdişləri haqqında hər kəsin məlumatı var. Əhval ruhiyyəyə ikinci təsir edən yuxusuzluqdur və yaxud da normal yuxudur. Yuxu ilə əhval ruhiyyənin əlaqəsi tam dəqiq tədqiq olunmayıb. Buna baxmayaraq, yuxusuzluq insanı çox qıcıqlandırır, hissləndirir, stresə meyilli edir, onda daha az enerji sərfiyyatı yaradır. Araşdırmalar göstərir ki, qismən də olsa yuxu məhrumiyyəti əhval ruhiyyəyə təsir edir. Məsələn, Pensilvaniya Universitetinin tədqiqatçıları bir həftə ərzində hər gecə 4-5 saat yatan subyektlərin daha stresli, hirsli, kədərli və zehni cəhətdən yorğun olduqlarını aşkar etmişlər. Həmin insanların normal yuxusu təmin edildikdən sonra onların əhval ruhiyyələrində dramatik bir yaxşılaşma müşahidə olunmuşdur. Ümumiyyətlə, axşama yönəlmiş insanlar, səhər vaxtına yönəlmiş insanlara nisbətən daha az enerji səviyyəsinə sahibdirlər və onlar daim gərgin olurlar. Və yaxud da bəzi hallarda yuxusuzluq paradoksal olaraq enerjinin və gücün artmasına, həm də əhval ruhiyyənin yaxşılaşmasına səbəb ola bilir. Bu təsir ən çox axşam davranışı olan, bəzilərinin bəzən bayquş adlandırdığımız insanlara, depressiyadan əziyyət çəkən insanlarda özünü daha çox göstərir ki, bu səbəbdən də bəzi həkimlər böyük depressiv xəstəliklərin müalicəsini yuxusuzluqla edə bilirlər. Əziz tələbələr, təbii ki, bizim sizə verdiyimiz mövzular qeyri-ixtisas fənlərində oxuyan tələbələr üçün nəzərdə tutulmuşdu. Mənə elə gəlir ki, az da olsa sizə ümumi psixologiya haqqında məlumat verə bildik.
Bugün bu şəxsiyyət mövzusunda əhatə elədiyimiz mövzular heç də psixologiya elminin bununla tamamlanmasına ehtiva etmir. Psixologiya elmi demək olar ki, çox genişdir, əhatə dairəsi çox böyükdür. Mən ümid edirəm ki, sizdə psixologiya elminə bir az da olsa maraq yarada bildim. Bununla da psixologiya elminə giriş fənləri ilə son mövzumuzu tamamladıq. Sizə gələcək fəaliyyətinizdə, gələcək dərslərinizdə uğurlar arzu edirəm. Sağ olun.